Aqrar sığorta fondu Şəkir rayonunda baş vermiş təbiət hadisələri nəticəsində fermerlərə dəymiş zərərə görə ödənişlərin verilməsinə başlayıb. Hadisə baş verən əkin sahələrinə fondun təyin etdiyi müstəqil aqrar sığorta ekspertləri tərəfindən 2 dəfə baxış keçirilib. Dəmir istərlər hesablandıqdan sonra sığorta ödənişi təyin olunub. Qeyd etdik ki, Şəki rayonu Azərbaycan da ağrar sığortadan ən çox faydalanılan rayonlardandır. Çünki burada həm kənd təsərrüfatı ilə məşğul olanların sayı çoxdur, həm də iqlim qeyri-sabit keçir. İlkin məlumatlara görə bu il Şəkidə 800 torpaq sahəsində hadisə qeydə alınıb. Bu hadisələr üzrə gözlənilən ödənişlərin ümumi məbləği təqribən 800 min manat təşkil edəcək.